Birləşmiş Ştatlar bu yenilənmə və düşüncə mövsümündə Cənubi Qafqazda gələcək nəsillər üçün təhlükəsizliyi və çiçəklənməni təşviq edəcək. Azərbaycanla Ermənistan arasında dayanıqlı sülhə olan dəstəyimizi bir daha təsdiq edir. Bu fikirlər Amerika Birləşmiş Ştatları prezidenti Joseph Bidenin Novruz bayramı münasibəti ilə prezident İlham Əliyevə ünvanladığı məktubda qeyd olunub. Sözügedən məktubda Joe Biden həmçinin prezident İlham Əliyevi və xalqımızı təbrik edib. Amerika xalqı adından sizə və Azərbaycan xalqına sevincli və firavan Novruz bayramı münasibəti ilə ən xoş arzularımı yetirirəm. Azərbaycan və Birləşmiş Ştatlar ötən il ərzində enerji təhlükəsizliyini təmin etmək və xalqlarımızın üzləşdiyi transmilli çağırışlara cavab vermək üçün bir araya gəliblər. Baharın gəlişi və yeni başlanğıcları qeyd etdiyimiz bu ildə xalqlarımız arasında dostluğu daha da dərinləşdirməyi həvəslə gözləyirəm deyə məktubda qeyd olunub.